Azərbaycan Səhiyyə Nazirliyi enerji içkilərinin hansı yaşda olan insanlara zərər verməyi barədə açıqlama yayıb. Unikal.org xəbər verir ki, Nazirlik Facebook səhifəsində bununla bağlı paylaşımında yazır. Enerji içkilərinin gündəlik tez-tez qəbulu ürək ritmini pozur. Hüceyrələrin artıq impulslardan oyanması baş verir. Ürəkdə ciddi problemlər, hətta ölümə səbəb olan aritmiyalar, yəni ürəyin tez-tez döyünməsi halları yaranır. Buna görə də belə içkilərin yeni yetmələr, xüsusən də 22 yaşdan aşağı olan gənclərin içməsi yol verilməzdir. Eyni zamanda enerji içkiləri orqanizmdə D vitamininin mənimsənilməsinin qarşısını alır deyə məlumatda bildirilir.